أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله 40 hadis kitabından İmam Nevevi rahimehullah'ın 40 hadis kitabından 9. hadisi götürür inşallah. 9. hadis beledir ki an Ebi Hureyre Abdurrahman bin Sahr radıyallahu anhu kâle semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yekul ma nehitukum anhu fajtenibuhu ve ma emertukum bihi fa'tu minhu mastata'tum. Fe innema ehlaka allazina min qablikum kesratu mesailihim ve ihtilafuhum ala enbiyaihim. Ravahu el-Buhari ve Muslim. Rivayet edilir ki Ebu Hureyre radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den biri işitmiştir. Mən neyi sizə qadağan edirəmsə ondan çəkinin və neyi də sizə əmr edirəmsə onu bacardığınız qədər yerinə yetirin. Həqiqətən də sizdən əvvəlki ümmətləri çoxlu sual vermələri və peyğəmbərlərinə müxalif olmaları həlak etmişdir. Və hədisi də İmam Müslim və İmam Buxari və İmam Müslim öz səhih kitablarında rivayet etmişlər. Və bu hədisi Peygamber sallallahu aleyhi ve sellem nə zaman demişdir? Həcc vaxtı Peyğəmbər sallallahu aleyhi ve sellem xutbə verir və deyir ki, ey insanlar, Allah subhanahu taala sizə həcc eləməyi əmr elədi. Və səhabələrdən biri deyir ki, ya Rasulullah, kulli amin, deyir ki, ya Rasulullah, hər il həcc eləyəcəyik. Peyğəmbər sallallahu aleyhi ve sellem ona cavab vermir, susur. İkinci dəfə səhabə soruşur, yenə cavab vermir. Üçüncü dəfə soruşanda Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər mən sizə desəm ki, bəli, hər il, o zaman hər il sizə həcc vacib olacaq və siz də bunu bacarmayacaqsınız. Odur ki, mənim buyurduğumla kifayətlənin. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyirsə kifayətlənin, yəni çoxlu sual verməyin. Həqiqətən də sizdən əvvəlki ümmətləri çoxlu sual vermələri və öz peyğəmbərlərinə müxalif olmaları həlak etmişdir. Elə isə mən nəyi sizə qadağan edirəmsə ondan da çəkinin, nəyi sizə əmr edirəmsə onu bacardığınız qədər yerinə yetirin. Və Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi qadağan edirəm deməsi də, burada qadağa da iki cür olur. Biri var haram olan qadağa, biri də var ki, məkruh olan qadağa. Haram olan qadağa odur ki, onu eləsək günahdır. Yəni, onu eləsək haramdır. Peyğəmbər sallallahu aleyhi ve sellem əmr eləyib, onu tərk eləməliyik. Məkruh olan da odur ki, etsək günah deyil, amma tərk eləməyimiz yaxşıdır. Allah subhanahu aleyhi ve sellem Həşr surasında buyurur ki, Allahın Rəsulu sizə nəyi əmr edirsə, onu yerinə yetirin. Nəyi də qadağan edirsə, ondan çəkinin. Və həmçinin Təğabun surəsində bacardığınız qədər sözünə Allah Subhanahu taala buyurur ki, Allahdan bacardığınız qədər qorxun. Və yəni ki, Allah Subhanahu taala insanları bacarmadığı bir şeylə yükləmir. Və həmçinin Allah Subhanahu Baqara surəsində deyir ki, Allah hər kəsi yalnız onun qüvvəti çatdığı qədər mükəlləf edər. Və burada hədisdə bu yerə diqqət eləyək. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Mənə heytukum anhu fəcitənibuh" وَمَا أَمَرْتُكُمْ بِهِ فَأْتُوا مِنْهُ وَيَخْتَ فَفْعَلُوا مِنْهُ مَسْتَطَعْتُمْ Deyir ki, sizə nəyi qadağan edirəmsə ondan çəkinin, ancaq nəyi əmr edirəmsə onu bacardığınız qədər ondan edin. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem burada böldü. Demədi ki, nəyi qadağan edirəmsə bacardığınız qədər çəkinin, nəyi də əmr edirəmsə bacardığınız qədər, yox. Nəyi qadağan edirəmsə çəkinin. Amma nəyi əmr edirəmsə bacardığınız qədər eləyin. Burada fərq var. Çünki əməli tərk eləmək, münkəri tərk eləmək asandır. Yəni, burada bacarmaqdan söhbət getmir. Yəni, bir şeyə qadağa gəlsə, tərk eləyirsən. Yəni, tərk eləmək asandır, bacarıq lazım deyil. Məsələn, harama yaxınlaşma asandır, yaxınlaşmırsan. İçki içmək içmirsən, qumar oynamaq oynamırsan, zina eləmək eləmirsən. Bunları tərk eləmək asandır. Deyə bilməzsən ki, mən nəfsimlə bacarmıram, mənə çətindir, eləməsəm ölərəm və s. Ancaq o ki, qaldı əmirlərə, əmirləri eləmək asan deyil. Məsələn, ola bilər ki, hətta namaz belə. Ola bilər ki, eləyə bilməzsən. Məsələn, xəstəsən, ayaq namazı fərz olan nədir? Ayaq üstə qılmaq. Ayaq üstə qıla bilmirsən, oturub qılırsan. Və yaxud uzanıb qılırsan. Və yaxud Ramazan orucu. Xəstələnmirsən, oruç tuta bilmirsən, Ramazandan sonra qəzasını qılırsan və tutursan. Və yaxud da, ümumiyyətlə, sağalmaz xəstəlik var. Nə qəza yoxdur, nə də Ramazanda oruç tutmursan, fidyə verirsən. Pulun yoxdur, fidyə də vermirsən. Üzərindən düşür. Ancaq qadağalarsa elə deyil. Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi qadağan eləsə çəkinirsən. Çünki qadağalardan çəkinməkdə bir maniyə yoxdur. Və İbn Üseymin rahmehullah bu hədisə edərkən deyir ki, qeyd etmək lazımdır ki, qadağan edilənlər onun çoxunun da, azının da qadağan olunmasına şamil olunur. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, çoxu haram olanın azı da haramdır.
Ancaq zərru şeylər istisnadır. Məsələn, insan ölüm, yeməyi yoxdur, acından ölür. Ona caizdir ki, məsələn, ölməmək miqdarında donuz ətindən yesin. Məsələn, bu ona caizdir, artıq haramlıq düşür oradan. Ancaq bir şeyin çoxu haramdırsa, ümumiyyətlə, onun azı da haramdır. Çünki Allah Subhanahu taala Enam surasında buyurur ki, Allah məcburiyyət qarşısında yiyəcəyiniz şeylər istisna olmaqla haram buyurulanları təfsilatı ilə sizə bildirmişdir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi sizə əmr edirəmsə onu bacardığınız qədər yerinə yetirin. Məsələn, bir sahabə babasıyla xəstəliyi olur və bu halda necə namaz qılacağı barədə Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, namazı ayaq üstə qıl, bacarmırsansa oturul halda qıl. Bunu da bacarmırsansa uzanmış vəziyyətdə qıl. Yəni, Uca Allah Subhanahu taala öz qullarını, özürlü halları bağışlayır. Həmçinin İmam Müslimin səhihində, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə rivayət olunur ki, bu ayədə Allah Subhanahu taala Bəqara surəsinin son ayəsində deyir, axı, ey Rəbbimiz, unutsaq və ya xəta etsək, bizi cəzalandırma. Ey Rəbbimiz, bizdən əvvəlkilərə yüklədiyin kimi bizə də ağır yük yükləmə. Ey Rəbbimiz, gücümüz çatmayan şeyi daşımağa bizi vadar etmə. Bizi əff et, bizi bağışla və bizə rəhm et. Sən bizim himayədarımızsan, kafirləri məğlub etməkdə bizə yardım et. Deyə dua etdi işte hər dəfə, ey Rəbbimiz deyəndə, Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, uca Allah istədiyinizi sizə verdim deyə cavab verir. Yəni dua edib, ey Rəbbimiz deyəndə, Allah subhanahu taala deyir ki, istədiyinizi sizə verdim. Həmçinin hədisin sonunda Peyğəmbər sallallahu əleyhi və səlləm burada deyir ki, sizdən əvvəlki ümmətləri çoxlu sual vermələri və peyğəmbərlərinə müxalif olmaları həlak etmişdir. Ümumiyyətlə, çox sual verməyi Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan edib. Yəni, çoxlu sual vermək yaxşı bir şey deyil. Təbii ki, əgər bir kəs elm öyrənirsə, faydalı sual verirsə, bu istisnadır. Ancaq zərurət olmadan sual vermək, faydasız sual vermək və s. bunlar yaxşı şey deyil. Həmçinin də çoxlu sual vermək, İnsanın o əməli eləməməsinə, yəni eləməyə həvəsi olmamasına dəlildir. Məsələn, kiməsə deyirsən ki, axı, mənə su versən, deyir ki, stəkanda verim, yoxsa butulkada. Deyirsən, stəkanda məsələn. Deyir, soyuq olsun, isti olsun. Məsələn, soyuq olsun. Krandan gətirim, yoxsa... Məsələn, oca istəyirsən ki, istəmir gətirmək. Yəni, axırı deyirsən ki, yaxı, istəmirəm, Allah razı olsun. Məsələn, çoxlu sual vermək də... Budur ki, yəni ki, adam istəmir onu eləmək. Ancaq həris olan adam necədir? Yəni, əmri eşidir və eləyir. Və yəni də Peyğəmbər sallallahu aleyhi ve sellem bizə nə çatıbsa, onu eləyir. Məsələn, səhabələr sünnələ fərz arasında fərq qoymurdular. Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi əmr elədisə eləyirdilər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gələn əmirlər də iki yerə bölünür. Vacib olan və yaxud da müstəhəb olan. Biz də araşdırmamalıyıq, məsələn, eləməliyik. Nə zaman araşdırırıq? O zaman araşdırırıq ki, artıq o əməli tərk eləyirik. O əməli tərk eləyəndə artıq araşdırırıq ki, bu vacib yoxsa müstəhəbdir. Əgər vacib olan əməli tərk eləyirsə, onda artıq harama girmiş olaraq. Vacib olan əməli tərk eləmək günaha girmiş olaraq. Ancaq müstəhəb olan əməli tərk eləməkdə insan günaha girmir, ancaq ki, savabdan, xeyirdən məhrum olur. Həm də insan bilmir ki, hansı əməlindən cənnətə girəcək. Çünki Əli radiyallahu anh deyir ki, Allah subhanahu taala iki şeyi də gizlədib. Allah subhanahu taala iki şeyi də gizlədib. Birincisi öz dostlarını, yəni övliyalarını qullar arasında gizlədib. Bir də ikincisi də öz rızasını əməllər arasında gizlədib. Yəni, heç kim bilmir ki, kimdir Allahın dostu, vəlisi. İnsan özü də bilmir. Və ikincisi də ki, Allah subhanahu taala rızasıdır. İnsan bilmir ki, hansı əməllə cənnətə girəcək. Yəni, ola bilər ki, sən bir dənə balaca əməl eləyərsən, heç mahiyyətinə varmazsan, o əməllə cənnətə girərsən. Nədir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qul deyir, bir kəlmə deyir, onun fərqinə varmaz. Ancaq Allah subhanahu taala o sözlə, o kəlmə ilə Allahın razılığını qazanar və cənnətdə dərəcələri artar. Və deyir, qul da bir kəlmə deyər ki, onun fərqinə varmaz və Allahın qəzəbi ona çatar və yaxud da o kəlmə Allahın qəzəbinə səbəb olar və cəhənnəmə girər. Yəni ki, insan bir əməlinlə Allahın razılığını qazana bilər və bir əməlinlə də Allah subhanahu taala qəzəbini qazana bilər. Və həmçinin sual verməkdə də götürmüşdük ki, yəni alimlər nə deyir? Deyir ki, iki şəxs öyrənə bilməz. Birincisi həyalı, bir də təkəbbürlü. Yəni insan yəni faydalı sual verməkdən çəkinməməlidir. Yəni sualın faydalıdırsa, özün faydalanırsansa, özün öyrənirsənsə və yaxud da başqalarını
öğretme niyetinden verirsen, sağ sual verirsen, vermelisin ki, özün de faydalanırsan, başkaları da. Bilmediğini de soruşursan, eğer faydalıdırsa, Allah subhanahu wa ta'ala Kur'an-ı Kerim'de deyir, deyir ki, فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ اِنْ كُنْتُمْ لَا تَعْلَمُونَ Bilmediklerinizi zikr ehlinden soruşun, veyahut alimlerden soruşun. Yani bilmirsən isə soruşursan, ama faydasız şeyleri soruşmursan, veyahut da kimisə pis göstermek için, kimisə pərtelemek için, kimisə bir günah eləyir, onu aşağılamaq için, cemaat içində o sualı qəsdən vermirsən. Yani müsəlman həmişə niyyətini düzeltməlidir. Və həmçinin öyrənmək məqsədi ilə verdiyin sual da ibadətdir. Yani insan dinini öyrənmək məqsədi ilə verdiyi sual da ona ibadət kimi yazılır. Yani həm savab qazanırsan, həm elm öyrənirsən, həm də cahilliyi öz üzərindən qaldırırsan. Və həmçinin sual, yani şər məqsədlərlə və yaxud da zəruri, lazımsız və yaxud da baş verməmiş bir şeylər barəsində sual verənlər də sələflər pisləyərdilər. Zeyd bin Thabit radiyallahu anhudan gəlir ki, ondan hər hansı bir məsələ barədə soruşanda soruşarmış ki, bu dediyiniz olubmu? Ona yox cavabı verildikdə deyərmiş ki, elə isə olmayan bir şey haqqında sual verməyin. Həmçinin Həsən Əl-Basri rəhməhullah deyir ki, Allahın ən şərri qulları başqalarını çaşdırmaq və azdırmaq məqsədi ilə şər məsələləri araşdıran insanlardır. Həmçinin Əvzəyi rəhməhullah deyir ki, Allah bir adamı elmin bərəkətindən məhrum etmək istədikdə ona yanlış danışan dil nəsib edər. Mən belələrinin ən savadsız insanlar olduğunu görmüşəm. Həmçinin Məlik ibn Ənəs rəhməhullah deyir ki, sünnə barədə mübahisə etmək yox, onu insanlara təbliğ etmək lazımdır. Sünnə barədə münaqişə və mübahisə etmək adamın qəlbindəki nuru silib aparır və o qəlbi sərtləşdirir. Həmçinin Nəfi bin Yəzid rəhməhullah deyir ki, elmdə qüvvətli olan kimsələr Allah rızası üçün təvazökar olar və onun qarşısında boyun əyərlər. Üstəlik, özlərindən daha elmli insanlara paxıllıq etməz, özlərindən aşağı səviyyədə olanlara da xor baxmazlar. Və Allah subhanahu taala hamımızın qəlblərini və əməllərini islah eləsin. Allah subhanahu taala niyyətlərimizi islah eləsin. Allah subhanahu taala bizi eşidib faydalanan qullarından eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.